biz ki təyin eləmədik hökmü yazan hakimi, ömrü uzun eləmək üçün neynəmədik? Xeyri yoxdur. Xeyri yoxdur, ölüb gedəcək hamı. Sadəcə, mən ölən kimi pozulacaq evimizin nizamı. Məni dərdə salan qorxudan budur. Məni qalanların fikri qorxudur. Boşluğu hiss eləyənin gözü yaşla dolacaq. Yana-yana of deyənin yanaqları solacaq. Ağır-ağır köks ötürmək sanki adət olacaq. Yığılacaq eloba, qohum qardaş. Donacaq gözlərdə yaş, dərdi bölüşmək üçün küsüşənlər barışacaqlar o gün. Bilirəm ki, için yanacaq, neçə illər ad günümü anacaq. Ağrıyacaq mənə bağlı könüllər. Qəbrim üstə qızaracaq qərənfillər, qızıl güllər. Mən öləndə gör nə qədər iş çıxacaq. Məndən sonra gör nə qədər qayğılar var. Sağ qalanları yıxacaq. Məni düşündürən qorxudan budur. Məni qalanların dərdi qorxudur.